burada Travilkadır, yemək məhnətləri. Arpa yemək, buğda, qarğıdalı, bu bunçidir. Bu motor su motorundan 3 fazlı su motorudur. Bunu çölmüşəm, nol fazla. Bu kondisatör zəb qoymuşam. Nol fazla çölmüşəm, nol fazla toqqının, toqqının, kroma işıqa nol fazla işləyir. Bunun içində də bıçaqlar var, özüm düzətmişəm. Hər bir şeyini, hər bir şeyini özüm edəmişəm. Ümumiyyətlə, bunları düzəltməkdə belə deyim, sizin bir marağınız, yəni işdən bir maraq gəlir, yoxsa bu aparatı almağa imkanı olmur, yəni nə səbəbdən onu? Yox, maraq var, sadəcə onun məndə maraq, dəmir, nəsə bir texnikə çıxıb, böyük marağım olsun, hə, böyük. Ona görə bunları düzəltmişim, yaratmışım. Bəs sizin bu işlərinizi görənlər bilə necə qarşılayırlar, fikirləri nə olur sizə? Kim cavab baxsa, xoşuna gəlir də, setka, burada atıda yeri var, setka lazım olanda liboy razmər setka salmaq olur. İstəsən xırda yüzə bilərsən, yiyi yüzə bilərsən, ot da yüzə bilərsən, tökür, belə elindən oradan tökür, belə quşqasını açırsan, kim görsə xoşuna gəlir, deyir, bundan da düzəlirdilər. Bu ayıqadırıq çox şeylər eləməqə, bu xəstəliyi buna imkan vermir. Ayıqadırsa, bu sağlamaya sərin. Allah bilir bu nələr yaradar. Çünki özü bilir ki, nəyisə, necə eləsən, nəsə alınar. Nəsə xəstəlik bunu bu vəziyyətə qoyubdur, olub da aciz. Xəstəliyin qabanda. Amma yenə də aciz deyil, yəni də aciz o insandır ki, əl ayağı tutur, ailəsində, hani belə deyim, nə çörəyə aparmır, bütün dünya. Çox qiriyyətli uşaqdır. Burası sağlamlığı buna imkan vermir ki, hələ bundan da artıq nəsə iş görməğa. Bu bir dəqiqə sakit oturmağa, başqaları kimi avara həyat sürməğa bu vərdiş eləməyirdi. Həmişə həyata çalışır ki, nəsə yaradım, nəsə eləyim. Yəni bu uşqadır, bu içərdə qlafan qoymuşam, yiyəmiz atışəndə burada alır, burada onda açıq olur, belə qan alır. Sonra bu nedir? 3 faz motordur, cücü motordur bu. Kondisatorla çörmüşəm, 0 faza. Yəni ki, Zavoskollər var, nolfazdan olanlar zəifdir. Bu 3 faqlıq motoru güclüdür. Onlardan güclü, tez güclüdür. İşıq sərfiyyəti azdır. Yəni bunun gedib alsa neçəyə başa gələr, bunu sizə düzətmək neçəyə başa gələr, yəni nə fərq edər bələrdə? Alsa təqribi neçəyə başa gələr bunu satışdan alsa? Satışda 600-ədir, 700-ədir manat belə var. Amma belə ki, motor var idi, özümdə su nasosu var idi, onu söküb. Motor deyil, durmuşdur orada, deyim ki, söküm bundan nəsə bir şey yaradım. Nasos yeri xarab idi, su nasosu idi, bu tərəfi nasos idi bu başı. Xarab oldu, onu götürdüm, düzəltdim, dura bir qədər yemək üçün. Bununla da problem həll olunur, düzdürmü? Yəni işləməyən xarab bir şeyi gətirdi, canlı. Motor işlədi, burası xarab idi. Gətirdim, düzəltdim, dura bir qədər, arpadır, buğdadır, yükməyə qarab aldı, olur. Heç olur yəqin qonşular gəlb xarş edir. Üstü başı, yəni işlək vəzirtlədi. Bax, indi bundan başqa, nəsə bir planınız var, başqa bir şey düzəltmək? Çox şey düzəltmələn. Yəni, yerdə qalan bu dəqiq işiniz var ki, hansısa bitirmək istəyirsiniz yoxsa? İş, qısa qal, burada gətirmişəm. Hələdir? Cilizlərdir, qaraqdır, qısa qal düzəltirəm bundan, suvurmaqdan ötərə. Yəni, bunlar iş prinsipi necədir, yəni necə? Bunu hələ başını suvar qalacağım, içində qlafan yığıram, atda üstə. Suvurmaqdan ötərə, turba vurub yerə, su qıçıtdırməkdan ötərə, məhlədə. Yəni o su olmayan yerlərdə bu üsulla? Bəli, bundan qaçaqa düzəlib su olacaq. Yəni bu necə olur? Bastırınız bir dəfəlik qaldır, yoxsa necə olur? Bu üzdə durur, qaçaq yəlməndə, rüşmək, böyrünəndə motor qoşmaqdan da yer qoyuruq, turba ilə. Məqləmdə var, orada alıb keçə bilərsiniz, onu göstərəm. Nə qədər dərinliyə getməlidir ki, bu su çıxsın orada? 10 metr, 11 metr vurur. Onu bəs hardan bilirsiniz ki, orada su var, yox, nəyini bilmiyor olur? Yox, adam bilə İçinə su döşəndə bilirsən, gedirsə deməli su var orada. Su gedirsə? Su gedirsə, kəndimə su var, getmirsə yoxdur. Yəni bunu başqa bir kəndlərə istifadə edəyək sosları nə qədər xərclər çıxmalıdır bunun ötədə? 250 manat çıxır elə bir şey. Turba azaltı, qızı qazı düzətmək eləmək.